Salam, mən Nairobiz Psixologiya və Rehabilitasiya Mərkəzinin psixoloğu Əhmədova Visalə və xüsusi qayğıya ehtiyacı olan uşaqların gələcəyi naminə İctimai Birliyin üzvüyəm. Nairobiz Psixologiya Mərkəzi artıq xeyli müddətdir öz xidmətini göstərir. Burada xüsusi qayğıya ehtiyacı olan uşaqlar, nitq ləngiməsi olan uşaqlar, nitq küsurları və eləcə də sindromlar, xüsusi psixoloji travmalar, psixoloji hər hansı bir pozuntulardan əziyyət çəkən insanlar üçün xüsusi xidmət sahələrimiz fəaliyyət göstərir. Mərkəzimiz Hüseyin Seyidzadə 2A ünvanında yerləşir. Mərkəzimizdə ixtisaslaşmış kadrlar fəaliyyət göstərir. Mərkəzimizin bir neçə bölməsi fəaliyyətdədir. Burada loqopediya bölməsi, psixologiya bölməsi və rehabilitasiya bölməsi fəaliyyət göstərir. Hər hansı bir nitqlə bağlı, psixoloji durumlarla bağlı problemləri olan insanlar, yaş kateqoriyası burada önəmli deyil. Bir yaşından daha yüksək yaş qrupuna daxil olan hər bir şəxs müraciət edib və xidmətlərimizdən yararlana bilərsiniz.